Salam əziz izləyicilər, Lənkəran şəhərinin mərkəzində Zərifə Əliyeva küçəsi ilə Nizami Gəncəvi küçəsi arasındakı bir məhəllədə yerləşən 2 və 3 nömrəli məktəbə, mərkəzi xəstəxanaya, Fədə marketə, bazara təxminən 3-5 dəqiqəlik məsafədə yerləşən 5,5 sot həyətin daxilində böyük təmirə ehtiyacı olan və yaxud da sökülüb yerində yeni ev tikmək mümkün olan bir həyət evi və yanında bu gördüyünüz tam təmirli bir böyük qonaq otağından, sanitar qovşağından, 2 yataq otağından ibarət olmuş bu həyət evi də daxil olmaqla satılır. Yenə qeyd etmək istəyirəm ki, köhnə tikili bir xeyli təmir tələb eləyir. Yəni onu təmir etməyə və kirayə vermək üçün çox gözəl olardı. Əlbəttə, yenə də otaqları sizə təqdim etməyə çalışıram. Köhnə tikili 2 mərtəbəli olmaqla 4 otaqdan, 2 böyük zaldan, aşağıda da təmir olunmamış otaqlardan ibarətdir. Əgər təmir olunub kirayəyə verilsə, bu böyük evdə 2 ayrı-ayrılıqda ailəyə kirayə vermək olar. Üstəgəl həyətdə olan tam təmir olunmuş evdə daxil olmaqla cəmi 3 ailəni kirayə ilə təmin etmək olar. Yerləşdiyi mövqedə şəhərin mərkəzində olması da bu imkanı daha da əlverişli edir. Qiymətə gəldikdə 125 min manatdır. 5,5 sot torpaqda yerləşməsi, mərkəzi xəstəxanaya, 2-3 nömrəli məktəbə yaxınlığı, böyük marketlərə yaxınlığı nəzərə alınaraq təyin olunub. Sənədləri də var.